Selam kızlar, yeni vloguma ve kanalıma hoş gelmişsiniz. Sana göre ben od olup yakaram. Sana göre ben su olup bakaram. Sana göre uf demeden veririm canımı ölümün gözüne. Yoldaşım için seher yemeği pişirdim. İşe gidecek. Uşaqlara böyle bir şirniyat hazırladım. Adına vafli deseler de vafli kimi dadımırdı. Bunun için 50 gram yağ, 1 stekan pesok, 2 yumurta, 1 vanil, 1 kabartma tozu, 3 xörek kaşığı şeker tozu, 1 veya 1 stekan yarım. 1 stekan da az olarsa 1 stekan yarım un, undan istifadə elədim. Mende 1 stekan yarımdan biraz daha az oldu. Yumurtanı pesokla çalırıq. Üzerine vanil, kabartma tozu, süt, yağ əlavə edib yine salırıq. Daha sonra bir stekan unu əlavə edib salırıq. Eğer hamırı çok suyuqdursa, bir yarım stekan unu da yavaş yavaş əlavə edirik. Bəs olana kadar elə salıb hazırlayırıq. Daha lezzetli olması için arasına katılaştırılmış şirin sütten istifade ettim. Evde varsa şokolat da eridir. Arasına katabilirsiniz. Çiyələmləri belə xırdalamışam, daha doğrusu inci xırdalayıbdı. Vaflinin arasına onlardan qoyuram. Bir çiyələmli hazırladım, bir də şokoladlı. Uşaqlar çiyələmlini daha çox sevdilər. Çiyələmli daha dadlı olmuşdu dedilər. Çiyələmin üstündən də belə atılaşdırılmış maloku əlavə etdim. Və üzərinə qatlayıram. Şirin sendviç kimi bir şey alınır. Buna ise damla şokolatı əlavə etdim. İsti olduğu için şokolatı arasında əritdim. Ama uşaqlar çiyələmini dediğim kimi daha çok sevdiler. Bugün benim Vaqifim gəlib rayondan. Məktəblər burada bağlandığı için onu rayona məktəbə qoymuşdum. Akstafada kənddə məktəblər bağlanmamışdı. Məktəbdə uşaq sayı az olduğu için iki növbə hər gün dərsə gedib gəlirdilər. Buradan sənədlərini aldım. Mələlik rayona qoydum məktəbə. Gələndə anam mənə belə pay qoyub, çox gətirə bilmədikləri üçün bir vedrə qoyub, vedrənin içində yumurta və üstünə göyəli doldurubdu. Uşaqların gündə 15 dəqiqə vaxtları var. 15 dəqiqə həkim icazə verib oynamağa telefonda. Gözlərində zəiflik olduğu üçün çox oynamağa icazə yoxdur. 15 dəqiqə telefonla oynayırlar. Gün ərzində 2 saatda televizora baxa bilmirlər. İndi axşam yeməyi hazırlayıram. Açıq toyuq almışdı yoldaşım.
ama hiç hoşum gelmedi toyuqdan. Toyuğun tüpleri demek olar ki üzerindeydi, özüm temizledim sonradan. Toyuğa soğan doğradım, duz istiyot, həmişəki kimi qara istiyot, qırmızı istiyot, duz əlavə etdim. Biraz qarışdırdım, canını çəkdim deyə. Toyuğa əlimi vura bilmədim, yayda əlimi toyuğa vuranda yəqin ki hamı deli olur. Adamın əlindən çox pis qoxu gəlir, yeməklə də getmir. Ona görə bıçaqla qarışdırdım. Üzərinə belə iki dənə pomidoru yoğun-yoğun doğrayıb düzdüm. Bir bacımın kanalında görmüşdüm bu yeməyi. Asan gəldiyi üçün dedim, bir dəfə də belə yoxlayım. Ləzzətliydi, doğrudan da ləzzətliydi. Mən sonradan çəkməmişəm, üzərinə şirin biber da doğradım, əlavə etdim. Duz, yod, sarı kök və toyuq öz suyunda bişdi, biraz da su əlavə etdim. Vaqif gələr gəlməz dondurma istədi, atası dondurma almışdı. Onlar için dondurma koyuyorum. Bundan sonra her gün benim vlogumda yumurta qaydanaq pişirdiğimi görseniz şaşırmayın. Oğlumun en sevimli yemeği pomidorlu yumurta, kalbasalı yumurta, sosiskalı yumurta. Quşları qəfəsindən çıxartdı, çox istidi. Quşların ağzı açıq qalıb demək olar ki, istidən. Açdı ki, biraz uçsunlar, bəlkə sərinləyələr. Bunlar da uçmaqdan çox yerdə gəzməyi tərcih edirlər. Bugünlük məndən bu qədər qızlar. Bəyəndinizsə bəyənib abunə olub kanalımı tanışlarınızla paylaşmağı unutmayın. Çox sağ olun izlədiyiniz üçün.